Bir ağacda 14 növ gilas yetişdirilib. Meyvənin rəngi, forması və dadı isə fərqlidir. Maraqlı tərəf isə bundan ibarətdir ki, gilasın bəzi növləri bar versə də, bəzilərinin mövsümü hələ çatmayıb. Rəngləri, formaları, dadları fərqli olsa da, hamısı bir ağacın məhsuludur. Tərtər rayonunun Yenikənd sakini Fəqani Əsədovun şəxsi təsərrüfatında yetişdirdiyi gilas ağacı görənləri təəccübləndirir. Bir ağacın üstündə çoxlu növdə gilas görmək mümkündür. Təsərrüfat sahibi deyir ki, həyətindəki gilas ağacı qocaldığından gövdəsini kəsərək calaq edib. Calaq üsulu ilə 14 ayrı gilas sortunu bir ağacda yetişdirə bilib. 14 növ gilas var. 14 növ. Elə bil, adlarını da deyə bilərəm, yəni növlərini də deyə bilərəm. Hansı növlər? Bir qara mayofqadı, öküz ürəyidir, ağ mayofqadı, yəni biri-birinin ardınca, yəni ağ kırım gilasıdır, gəncə sortudur. O, meyvənin növlərini ayrı-ayrı yerlərdən əldə edib. Fəqani Əsədov 14 sortu bir ağacda yetişdirilməsinə xüsusi diqqət yetirib. Ağacda gilasın bəzi növləri bar versə də, bəzi növlərinin mövsümü hələ çatmayıb. 14 növ gilasın 14-ü də yetişir. 14-ü də üstündə yetişdirir, nətər lazımdır. Yəni, özüm də dərmanım verirəm, nətər lazımdır. Yəni, İndi mən görürəm, burada elə gilas var qızarıb, elə gilas var xırdad eləsi var, hələ göydür. O göylər bir-birinin ardınca. Bax, bunlar məsələn, ağ kırım gilaslarıdır, yəni calamışam. Kənd sakininin bağında çoxlu sayda ağac növlərinə rast gəlmək mümkündür. O, bir çox ağaclarında calama iş aparıb. Təsərrüfat sahibi bu üsulu başqa ağaclara da tətbiq etmək fikrindədir. Xəzər Xəbərin bugünə təqdim edəcəklərindən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Hələlik.